Ondan sonra bu məsələ gizlədildi. Həm də məlumat almışdıq ki, Nərmin Quliyeva bizim aldığımız məlumata görə hamilə belə bir şey dedilər, hamilə olur biz aldığımız məlumata. Hətta o videonu da bizə göstərmişdilər ki, o videoda qolunu qaldırarkən qarnı qabağa çıxır, o görsənir. Az yaşlı Nərmin Quliyevanın qətlində ittiham edilən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Proses zamanı İlkinin qardaşı Adil Süleymanov Nərmin Quliyevanın hamilə olub-olmaması ilə bağlı iddialardan danışıb. Həmin müsahibəni sizə təqdim edirik. Onu nə deyim sizə? Biz aldığımız məlumata görə vaxtilə aldıq ki, Nərmin Quliyevanın yandırılma səbəbi ən çox cinsi orqanların yandırılmasıdır. Orada elə cinayətin maddini düşünürdük ki, orada axtarılsın, amma sonradan çox təəssüf ki, İlkinin fiziki problemi olduğuna görə biz düşmədiyi o fakt gizlədildi, üçün özün də bundan bağlı aktda yoxlandı. Ondan sonra bu məsələ gizlədildi. Həm də məlumat almışdıq ki, Nərmin Quliyeva bizim aldığımız məlumata görə hamilə belə bir şey deyirlər, hamilə olur biz aldığımız məlumata görə. Hətta o videonu da bizə göstərmişdilər ki, o videoda qolunu qaldırarkən qarnı qabağa çıxır, o da görsənir. Və yaxud videoda da mən baxdım, o belə hiss olur, amma Bəlbə müəllimə dediyi kimi, o dedi ki, amma Şəbnəm dedi ki, onu qolunu qaldıranda yubqası yuxarı qaldırdı. Amma da onu kifayət qədər uzun olub. Bəli, Bəlbə müəllimə də gördü videodan, baxdı, dedi ki, onu kifayət qədər uzun olub. Əgər doğrudan da bu geyimlə bağlı orada dizindən aşağıdırsa, özə qolu orada bir ifadə dedi ki, qolu kəsikdir, qaldırdığı üçün don yuxarı qalxan. Mən tam tərsində, qol uzun olanda qalxan, qol yuxarı qalxan. Qol kəsik, əgər qolu gödək paltar olsa, düşünəm ki, qalxmaq ehtimalı qolu uzun paltardan qalxmaq ehtimalından daha fərqli olur. Amma o tam fərqli dedi. Mən orada da ona görə deyirəm ki, maksimum dərəcə aktiv qız idi. Çox maşallah olsun, çox zəkalı qız idi. Mən onu gördüm. Öyrədilmiş, düşünürəm ki, öyrədilmiş idi. Amma indi qabaqda, bəli, mən elə düşünürəm ki, çox yaxşı hazırlamışdılar, çox yaxşı hazırlamışdılar. Polis Emin kimdir? Gedib onlara nə maraqlanırmış? O Emin kimdir, mən sizə deyim. Emin aldığımız məlumata görə, Emin Çuçaskovu da öz dedi. Emin, həmin Çuçaskovu, hansı Çuçaskovu ki, Nərmin tapılan günü özləri də ifadəsində dedilər ki, bunlar səhər-səhər ər-arvat ikisi, yəni Şəriflə Ayrıq xanım ikisi də şöbədə olublar. Günorta saatlarına qədər Nərmin tapılan günü və günorta saatlarında Emin bunları götürüb, hər ikisini Çuçaskov olaraq gətirib evlərinə və orada məlumat verib ki, rəis də gələcək. Və keçən dəfə Aynurə xanımın dediyi də ki, rəis gəlib onlarda, axırda məlumat demək istəmirdi, onu zaten zorla artıq bəzi ifadələrində vəkillərin və hakimin verdiyi suallardan artıq görsəndi ki, açıq dedi ki, bəli, polis rəisi olaraq günorta gəlməkdən məqsədi Eminlə gəlib onlar. Emin o Emindir ki, mən bildiyim o Emindir səhvlənirsə. Polis rəisi əvvəllər də gəlmiş. Yəni, bilirsiniz, orada da polis rəisi yeri gəlmişdən xatırladım, orada gəlib sual verib ki, Nərminin hansı əlamətləri var, tanınmaz halda olsa nəyindən tanıyarsınız? Həmin günorta neyi tapılmamışdan qabaq verdiyi sual olub rəisin, o həmin Eminlə gəliblər, Emin Çuçaskovu, həmin Çuçaskovu.